əziz dostlar, salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun, hamınızı xoş gördüm öz kanalımda. Bu günləri sizə Qurban bayramına özəl olaraq evdə sneakers hazırlama qaydasını göstərəcəm. Bunun üçün bizə 200 qram qovrulmuş araxis, yəni yer fıstığı. Mən bunu qovrulmamış aldım, özüm qovurdum. Siz də istəsəz qovrulmamış alıb qovura bilərsiniz. Qovrulmuş alırsınızsa duzsuz alın. Duzsuz qovrulmuş araxis alın, yəni yer fıstığı alın. 200 qram yer fıstığı, qovrulmuş yer fıstığı, 200 qram bərk südlü karamel, yəni iriz. Bunların müxtəlif növləri var, fərqi yoxdur. İrizlər formaları çuloyla, ya bu kağızdaydı, mən onun kağızlarını soymuşam. 200 qram iriz, 200 qram yer fıstığı, qovrulmuş yer fıstığı, 60 qram kərə yağı, margarin də istifadə edə bilərsiniz. Bunlar sneakersin özünün hazırlanması, 2 üstünün bəzəməsi üçün, şokoladla bəzəməsi 2 pletka. Südlü şokolad alsanız daha sneakersə oxşayacaq. Tömlü alsanız çox tömlü çıxacaq. Ona görə südlü şokolad alın. İçində heç bir fıstığı, meyvəsi zadı olmasın. Sadə südlü şokolad alın. Və sneakersin üzərində bildiyiniz kimi karamel olur. Biz dişlədikdə görürük, onun üzərində karamel olur. Onu hazırlamaq üçün əlavə 50 qram iriz, yəni südlü, sərt südlü karamel, 50 qram karamel, südlü karamel, yəni iriz və 10 qram da bu karamelə qatmaq üçün başqa yağ və bir çay bardağının yarısı qədər süd lazım olacaq. Gördüyünüz kimi mən kastorkaya su tökmüşəm, altdakı kastorkaya. İçinə də bir kastorka qoymuşam. Altdakı dostlar, görürsünüz ki, iriz artıq ərimişdir, yağ da ərimişdir. Bu haldadırlar. Amma bu halda saxlamaq olmaz. Onlar da artıq bizim sneakersimizin tərkibi və biz qovurduğum, sizə dediyim 200 qram yer fıstığını buna əlavə edirik və bunu qarışdırırıq. Yaxşıca qarışdırırıq. Bunları yaxşıca qarışdıracağıq. Bir tərkibli irizə çevirəcəyik. Südlü məhlula çevirəcəyik. Yaxşıca qarışdırırsınız belə halda. Çox yaxşıca qarışdırırsınız. Onları bir-birinə yedizdirirsiniz. Mən bunları bir-birinə yedizdirim. Artıq da, mən bunu bir tərkibli etdim. Görürsünüz dostlar, bunu sürətli qarışdırmaq lazımdır və bir tərkibli oldu. Mən indi bunu ocaqdan götürməmiş yer fıstıqları onun üzərinə tökəcəm. Sneakersimizin tərkibi orada qazanda da hazırdır. Mən onun yerini hazırlayıram. Evdə, bilirsiniz də, stres filmlər deyilən belə bir şey var. Hər bir kəsin mətbəxində var. Əgər sizdə yoxdursa belə bir şey, hər hansı bir çörək poşetindən, klonkasından və yaxud da pişevoy, yəni aldığınız şirniyyat poşetlərindən istifadə edə bilərsiniz. Bunun üçün bunu səririk, stres filmi bu qabın içərisində səririk ki, o tərkib buna yapışmasın. Yoxsa yapışdı, qopartmaq çətin olacaq. Bunu qoydum, siz də belə qoyarsınız. Dostlar, artıq mən götürmüşəm bunu ocaqdan və pik nöqtəni sizin nəzərinizə çatdırım ki, bunu ocaqdan götürən kimi həmən dəqiqə, həmən saniyə qaba tökmək lazım və ona forma vermək lazımdır. Çünki bu qatışıq, sneakersin tərkibi bərkişəcək, ona heç cürə forma vermək olmayacaq və isti-isti, tez, cəld
İstədiyiniz formanı belə, istəyirsiniz sneakers formasında verin, istəyirsiniz dördkünc dairə, necə istəyirsiniz. Mən sneakers şokoladı hazırladığıma görə buna dördkünc forma verəcəm və eyni zamanda üstündə də azca bir az sneakers kimi dalğavari forma yaratmaya çalışacağım. Gördüyünüz kimi hər tərəfdən basırıq. Ona dördkünc forma veririk dostlar. Və sonra üstündə nazik üstdən xəttlər çəkəcəyim şokoladı hissələrə bölmək üçün. Dostlar, bunun mən ətrafların bax beləncinə iki tərəfdən də sıxaraq bıçaq vasitəsilə, iri bıçaqlar vasitəsilə, böyük bıçaqlar vasitəsilə dördkünc forma verdim. Hündürlüyün özünüz istədiyi hündürlüyü də eləyə bilərsiniz. Hələ bunun üstünə karamel də mən tökəcəm. Yəni sneakersi dişlərsən üstündə nə olur? Sulu yumuşaq bir karamel kimi ağzımıza dəyir. Onu da onun üstünə hazırlayacağam. İndi forma hazırdır. Buna çox da qalın etmədim. Çünki çobud görsənməsin. Normal aldığımız sneakerslər kimi olsun. Və hazırdır. Bu hazırladığım sneakersin tərkibidir. Əsl tərkibidir. Bunu təqribən belə bölməklə dostlar, məlum olunur ki, 5 dənə sneakersimiz bayrama hazırdır, Qurban bayramına. Və bunu bir az otaq temperaturu olsun, soyusun, bunu soyuducuya qoyursunuz. İsti-isti qoymayın, olmaz. Soyuducuya ziyandır. Bir az soyusun, soyuyana sonra onu buzxanaya qoyun, soyuducun buzxanasına və keçək o birisi prosesə, onun üstünün hazırlanmasına. Sneakersi hazırladığımız qabı təzədən yenə bura qoyuruq. Təzə qab batırmayın da, yəni bulaşdırmayın. Həmin qabı təzədən qoyuruq və keçirik sneakersin üstündəki kremi, kremanı, karameli hazırlamağa gətirim. Dediyim o 50 qram iriz vardı. Onu tökürük bu qaba, qazana. Və yağı da, dediyim 10 qram yağı da ona əlavə edirik. Sonra bu tərkib əriyəndən sonra biz onu yaxşıca qarışdıracağıq. Çoxun sneakersin tərkibi kimi qarışdıracağıq bunu əriyəndən sonra. Tam bir-birinə keçəndən sonra ona sürətli qarışdıra-qarışdıra sütü əlavə edəcəyik ki, süt çürüməsin. Və onu biraz sulu vəziyyətdə, yəni sulu karamel halına salacağıq ki, sneakersin üstünü bəzəməyə. Mən o 50 qramlı iris ki vardı, sneakersin üstün bəzəmək üçün onu yağla qarışdırdım. Artıq bir-birinə çəkmək üzrədir. Və mən bu arada həmən göstərdiyim azca sütü yaxşıca qarışdıraraq bu tərkibə qarışdırıram. Yaxşıca qarışdırın ki, süt çürüməsin. Sürətli. Azaz köçərək sürətli qarışdırırsınız. Görürsünüz, süt artıq kremli irizi yumuşaldı və yumuşaq karamelə çevirəcək. Azaz köçürük yenə. Sürətli qarışdırmaq lazımdır ki, süt çürüməsin. Bunu hazırladığımız sneakersin üstünə dalğavari formada sürtəcəyik. Və sonra o plitka şokoladları əridik. Sneakersi ona basacaq. Hər tərəfi dərk şokoladlı edəcəyik. Biraz da sürtəcək. Hamısı istiladə etməyəcəyik. Sonra çox sulu olur. Səbəbən mən özüm üstü çox götürdüm ki. Bunu hazırlayın dostlar.
Görürsünüz dostlar, mən bu sneakersin üstün bəzəmək üçün hazırladım o sulu karameli, sütü, yağı, bir də irizi əritdim, üçün birliyi də qarışdırdım. Artıq hazırdır bu sneakersin üstün bəzəmək üçün. Bu soyusun, bunu soyducuya qoyacaq, bu bərkişəcək. Görürsünüz, tərkibi belə oldu. 50 qram iriz, 10 qram yağ, şəkər yağı və ya margarin istifadə edə bilərsiniz. Və sizə göstərdiyim su çay bardağı var ki, onu yarıya qədər sizə göstərmişdim sütün. Mən yarısını işlətdim. Elə bil ki, yarı su çay bardağının yarısını işlətdim. Yarısı qaldı. Siz də bu qədər işlədərsiniz. Daha çox lazım deyil. Sonra çox sulu olar, bərkişməz. Snickersin üstündə durmaz. Bu qədər bəsdir. Mən indi bu soyudu, çox istidir. Soyduya qoyacaq, bu da azca bərkişəcək. Bu cür axmayacaq. Dostlar, gördüyünüz kimi mən bunları soyuducudan çıxartdım snickersi. Bıçaqla iz qoymuşam. 5 snickers alınır. Və mən bu qabı zədələmək istəmədiyim üçün onu qabıdan çıxardıram və belə rahatca böyük bıçaqla kəsirəm ki, ayırıram 5 snickersimizi bir-birindən beləcə ayırdım. Gördünüz? Və bunları ayırandan sonra dostlar, indi bunları bir-bir ayıracam. Tez-tez ayıraq. Bunları ayırdım. 5 snickersi ayırdım. Və bayaq hazırladığım tərkibçi vardı. Sulu karamel. Bunu snickerslərin üstü üçün hazırladım. Sizə dediyim kimi. Beləcə snickerslərin üstünə. Bu hələ tam soyuducu da bərkimədir. Bu bərkiyəcək, axmayacaq. Mən biraz tez hazırladım. Götürdüm ki, sizə göstərməyə. Bax, beləcə bunları şokolad, snickers şokoladların üstünə çəkirəm. Həmən irizdən hazırlamışam. Sizə dediyim 50 qramlıq irizdən hazırladığım yumuşaq karameldir. Bu, çox yumuşaq karamel oldu bu. Özüm belə snickersin üstü üçün hazırladım. Və bunları, bir də bunu deyim ki, bunları indi hazırlayacaq və axırda bunları yenə soyuducuya qoyacaq bərkisindən və bu şokoladları yenə isti su vannasında, hamamında əridəcəm və bunlar soyuducuda bərkişəcəklər. Bunları bu şokoladın içində sizə indi göstərəcəm birazdan. Onun içində fırladım, hazır snickers alacaq. Gördüyünüz kimi həmin şokoladları 2 pletka şokoladı mən açdım, töktüm, kağızından açdım, töktüm bu küçük balaca qazanı həmin su hamamına qoymuşam və şokoladlar burada əriməyə başlayacaq. Və əridikdən sonra lazım gələrsə mən ona sizə deyəcəm nə qədər miqdarda çərə yağı tökəcəyəm. Lazım gəlməsə tökməyəcəyəm. Əriməlidir dostlar, bu tam əriməlidir, şokolad su halına çevrilməlidir və mən onu gözləyirəm ki, bu tam ərisin. Əriyəndən sonra su bu isti suyun içərisindən bu balaca qazanı çıxardıb özümlə aparacam, orada masanın üstə qoyacam və lazım gəldi de ona azca çərə yağı qatacam, yox əgər lazım olmasa qatmayacam. Mən bunu sizə deyəcəm. Hələ gözləyirəm, ərisin yaxşıca. Tamam, maya halına çevrilsin. Gördüyünüz kimi mən şokoladı əritdim. Ona heç bir yağ, heç bir şey tökmək lazım deyil. Elə təmiz şokoladı əritdim. Və onu snickersin üzərinə tökürəm sulu formada. Əvvəlcə üzərinə tökürəm, gördüyünüz kimi. Üst hissəsini şokoladda eləyirəm. Yerə dağılmayına baxmayın. Üst hissəsinə hər tərəfdən snickersi örtürük.
Çalışaq ki, formasından qırağa çıxmasın. Üst hissəsini tökdük. Və eyni ilə obursun da elə edirik, dostlar. Və bunun üst hissəsini bəzədik şokoladla. Bütün snikerslərin üstlərinə şokoladı sürtürük. Və yenidən onu göndəririk soyuducuya. Soyuducuya göndəririk. Soyuducudan onun üstü bərkişir, üst hissələri bərkişir, çıxardırıq. Bərk tərəf üstə çevirib, alt hissəsini də eləcə bəzirik. Sadəcə olaraq bunları bıçaqla biraz səliqəyə salmaq lazımdır. Mən indi sizə göstərim. Kənarlarına tökülən şokoladları sadəcə olaraq səliqə ilə təmiz, ya snikersə tərəf gətirirsiniz beləncinə. Heç bir şey yoxdur. Sıxıncası yoxdur. Gətirirsiniz snikersə tərəf beləncinə. Tökülüş şokoladı hazır. Bunlar quruyanda öz yerini tutacaq. Üstünə bəzək də vurmaq istəsəniz, snikers kimi bax beləncinə şokoladı bu tərəfdən o tərəfə keçirdisiniz. Snikers formasının üstündə alır. Bax, gördüyünüz kimi beləncinə. Hər tərəfdən o axan şokoladları düzəldib, həmən soyuducuya göndərirsiniz. O quruyandan sonra öz formasını alır. Axanları götürürsünüz beləncinə. Əziz dostlar, snikerslərim hazırdır. Bildiyiniz kimi, mağazində satılan snikerslərdən bütün dünya danışır. Və mən də sizə axtardım, araşdırdım və sizə ev şəraitində hazırlanan snikers buldum və hazırladım. Uşaqlarınız üçün, ailəniz üçün, əzizləriniz üçün hazırlayın. Çox gözəldir, çox dadlıdır. Əsl snikerslər kimi dadlıdır. Onlara o bənziyir. Onlar kimidir, tosnu snikerslər kimidir. Və hazırladım dostlar. Bunu sizə Qurban Bayramının münasibəti ilə hazırladım. Və hamınızın Qurban Bayramını təbrik edirəm. Bütün Azərbaycanlıların, bütün Türk arkadaşlarımızın, bütün dünya müsəlmanlarının Qurban Bayramını təbrik edirəm. Bu müqəddəs bayramda sizə can sağlığı, uzun ömür, ailə saadəti, xoşbəxtlik arzulayıram. Ruzu, bərəkət arzulayıram. Hamınıza təşəkkür edirəm. Sağ olun, əziz dostlar. Mənim kanalıma abunə olmayı unutmayın. Mən abunə olandan sonra zəngi tıklamayı unutmayın. Çünki tıklamasız mənim yeni-yeni videolarımla xəbəriniz olmayacaq. Və yeni-yeni videolarla görüşənə qədər, əziz dostlar.